Yenişməli su təchizatı sistemi Oğuz şəhərini, həmçinin Bayan Kərimli, Qumlaq, Şirvanlı, Tayiflü və Qalxalqışlaq kəndlərini əhatə edir. Layihədə 9000 şəhər, 11000 kənd əhalisinin fasiləsiz olaraq su ilə təmin olunmasını nəzərdə tutur. Layihə çərçivəsində rayonun Dağətəy hissəsində 2 ədəd 1000 kubmetrlik, 7 ədəd 250 kubmetrlik suanbar tikilərlə istifadəyə verilib. Ümumilikdə rayonda 7724 metr uzunluğunda su xətti çəkilib. Şəhər üzrə 2450 ədəd su sayğacı quraşdırılıb. Şəhər üzrə 126336 metr kanalizasiya xətti çəkilib. 2498 ədəd səqi quyları və 1395 ədəd baxış quyları tikilib istifadəyə verilib. Şəhərdə su xətlərinin yenilənilməsindən sonra əhalinin içməli su tələbatı tam qaydada ödənilir. Gün ərzində, sutka ərzində şəhər əhalisinə saniyədə 50 kubmetr su verilir kənd ərazisinin kəndlərə isə Kərimli, Bayan kənd, kəndlərinin isə 27 kubmetr su verilir sənayə ərində. Yeni su xəttinin istifadəyə verilməsi ilə şəhər ərazisində içməli suya olan tələbat tam şəkildə ödənilib. Ruslan Herayov, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal DS xəbər.